Salam dostlar, yenə bir paraphrasing tipli tapşırığımız var. Gəlin cümləni oxuyaq. The mountains get their names from the bluish fog that occasionally covers the peaks. Əgər əvvəlki videoları izləmişsinizsə, yəqin bilirsiniz ki, biz bu mətndən 7-ci tapşırığı artıq müzakirə etmişdik. İndi isə 8-ci tapşırığa baxacağıq. Sualımız belədir. What have Great Smoky Mountains got their names from? Gördüyünüz kimi dostlar, əvvəlki paraphrasing tapşırıqlarından bir qədər fərqlidir. Çünki orada cümlənin müəyyən bir hissəsi bizə təqdim olunurdu və biz onu tamamlamalıydıq. Amma burada isə sual verir və cümləni qurmaq tamamilə bizə həvalə olunur. İbtidanı Great Smoky Mountains olduğu kimi saxlayırıq. Get their names from adını hardansa götürmək əvəzinə be named after şərəfinə adlandırılmaq ifadəsini işlədəsirik. Bluish fog əvəzinə isə mist, duman, çən işlədə bilərik. That nisbə əvəzliyi olduğu kimi qalır. Occasionally, zaman-zaman əvəzinə from time to time, covers örtmək əvəzinə isə surrounds əhatə etmək sözünü yaza bilərik. Peak zirvə deməkdir və onun əvəzinə sinonim olaraq top sözünü vermək olar. Və son olaraq cümləmizi belə dəyişdik. Great Smoky Mountains are named after the mist that from time to time surrounds the top of them.